Vaxtınız xeyir, Realın Avropa Bürosu xəbər verir. Avropa İttifaqının müdafiə nazirləri toplanır. Bu barədə Avropa İttifaqının xarici siyasət və təhlükəsizlik məsələləri üzrə ali nümayəndəsi Josep Borrell öz şəxsi Twitter səhifəsində yazıb. O bildirib ki, bugün Avropa İttifaqının müdafiə nazirlərini Rusiyanın Ukraynaya qarşı hərbi əməliyyatlarını və hazırda Ukraynadakı son vəziyyəti müzakirə etmək üçün toplayırıq və bir toplantı keçirəcək. Biz Avropa İttifaqı hərbi qərargahı tərəfindən idarə olunan mərkəzin köməyi ilə təcili ehtiyacların müzakirə edəcəyik və yardımların hansı səviyyədə və necə göndərilməsinə də toxunacağıq. Bugün bu toplantıda məhz Ukraynaya yardım məsələləri əsas müzakirə mövzusu olacaq. Bundan başqa Avropa Komissiyasının sədri Ursula von der Leyen'in də açıqlaması var. Ukraynadakı son vəziyyətlə bağlı o Euronews-a verdiyi müsahibəsində bildirib ki, biz Ukraynanı Avropa İttifaqına qəbul etməyə hazırıq. Biz onlardan biriyik və onların da bizdən biri olmasını istəyirik və bunu dəstəkləyirik. Bundan başqa o öz müsahibəsində onu da vurgulayıb ki, Zelenski ilə bu barədə telefon danışığı ediblər və Ukraynanın Avropa İttifaqına üzv olma məsələləri də müzakirə edilib. Bundan başqa von der Leyen açıqlamasında Brüsselin Ukraynaya yardım, silah yardımı göndərəcəyini də bildirib, həmçinin Rusiya təyyarələrinin qadağan edilməsinin qərarı alındığını da açıqlayıb. Bundan əlavə von der Leyen bildirib ki, Rusiyaya qarşı Avropa İttifaqının geniş iqtisadi sanksiyalar paketi də artıq tədbiq edilməyə başlayıb. Bununla da demək istəyirəm ki, əslində tarixdə ilk dəfə olaraq Avropa İttifaqı silah alış-verişi tədarükünü müəyyənləşdirəcək və bunun üçün artıq 450 milyon avro ayıracaq. Daha 50 milyon avro isə dəbilqə, qoruyucu jiletlər və ilk yardım dəstlərinin alınması üçün ayrılacaq Avropa İttifaqı tərəfindən. Avropanın digər ölkələri də Ukraynaya yardım etməyə hazırdır və artıq bir-bir bu barədə açıqlamalar da gəldi. Belə ki, İsveç və Danimarka Ukraynaya silah göndərir. İsveç Ukraynaya hərbi texnika, o cümlədən 5000 tank əleyhinə silah göndərəcək. Bu barədə İsveçin baş naziri bildirib. Bununla da İsveç əslində müharibədə iştirak edən ölkələrə silah göndərməmək siyasətini pozmuş olacaq. Sonuncu dəfə İsveç bunu 1939-cu ildə Sovet İttifaqı Finlandiyanı işğal etdiyi zaman etmişdi. Bu da yeni bir addım olacaq illər sonra Ukraynanı dəstəkləmək üçün. Danimarkada bugün Ukraynaya silah göndərəcəyini açıqlayıb. Başnazir ölkəyə 2700 tank əleyhinə silah dəstinin göndəriləcəyini bildirib. Niderlanddan da xəbərim var. Niderlandda Ukraynaya dəstək olmaq üçün əlindən gələni edir və artıq Niderland əsgərləri Ukrayna ilə sərhəd bölgəsinə yollanıblar. Aviasiya briqadasının 150 əskəri Ukrayna ilə sərhəd bölgəsində təlim keçmək üçün artıq Skipoldan Rumuniyaya yola düşüblər. Bundan başqa Niderlandın ikinci kameri, yəni Nümayəndələr Palatası, parlamenti də çox fövqəladə bir iclas keçirmək üçün bugün toplanır. Əslində, parlament yaz tətilində idi, ancaq Ukraynadakı son hadisələri nəzərə alaraq parlament yaz tətilini yarıda kəsdi və bugün həm başnazirin, həm müdafiə nazirinin, həm xarici işlər nazirinin iştirakı ilə geniş miqyaslı müzakirələr aparılacaq Niderland parlamentində də. Niderland parlamenti də əslində Rusiyaya qarşı sərt sanksiyaların ediləcəyini bugün müzakirə edəcək. Bundan başqa Rusiyaya qarşı maliyyə sanksiyalarının da kifayət qədər sərt olub-olmaması da müzakirə olunacaq. Ukraynaya dəstək vermək üçün Niderlanddan gedən əskər və texnikanın da çox böyük rolu olduğu üçün Niderlandın müdafiə büdcəsinin artırılıb-artırılmaması da son günlərin ən çox müzakirə mövzusu idi Niderlandda və bugün Niderland parlamentinin əsas müzakirə mövzularından biri də məhz bu olacaq ki, Niderlandın müdafiə büdcəsi artırılmalıdır. Bugün səhər artıq səhər saatlarında başlayan növbədən kənar plenar iclasın bütün gün davam edəcəyi gözlənilir. Hələlik məndə olan Avropadan xəbərlər bunlar idi. Siz reala baxmağa davam edin, çünki dünyadan və eləcə də Avropadan ən yeni xəbərləri sizə çatdırmağa çalışırıq. Görüşərik. Hələlik.